Salam, Kanal 3-ün efirində xəbərləri izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Gəncə şəhərində 4 mərtəbəli binada partlayış olub. Partlayış baş verən binanın sakinləri üçün yeni bina tikiləcək. Nazir müavini Etibar Mirzəyev. Müxalifət fəallarına kəsilən cərimələri ödəmək üçün kampaniya başlanılır. Azərbaycanda 3 qurum birləşdirilir, super nazirlik yaradılır. Müdafiə Naziri Türkiyə və Gürcüstanın baş qərargah rəisləri ilə görüşəcək. Gürcüstan hökuməti əhalinin bankları olan borcunu bağışladı. Nikol Paşinyan Dilqəm və Şahbazın geri qaytarılmasından danışdı. Gəncə şəhərində 4 mərtəbəli binada partlayış olub, nəticədə 1 nəfər yaralanıb, ikisi bir ailənin üzvü olmaqla 3 nəfər isə dünyasını dəyişib. İlkin ehtimala görə partlayış qaz sızması nəticəsində baş verib. Hadisə şəhərdə yerləşən Füzuli Parkının yaxınlığında Şahlar Hüseynov küçəsi bina 13-də baş verib. Nəticədə 3-cü blokun bir hissəsi çöküb. İlkin ehtimala görə partlayış qaz sızması nəticəsində baş verib. Fövqəladə Hallar Nazirliyi Gəncədəki partlayışla bağlı növbəti məlumatı yayıb. Hazırda Fövqəladə Hallar Nazirliyinin Gəncə Regional Mərkəzinin və regionda olan Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin, Xüsusi Riskli Xilas Etmə Xidmətinin, Mülki Müdafiə Qoşunlarının Müvafiq Xilas Etmə Qüvvələri qeyd olunan ünvanda xilas etmə işlərini həyata keçirirlər. Axtarış işlərinin sürətləndirilməsi üçün əlavə olaraq, Nazirliyin Xüsusi Riskli Xilas Etmə Xidmətinin xilas ediciləri və kinoloji qrupu xüsusi təlim keçmiş itlərlə aviasiya dəstəsinin helikopteri ilə Bakıdan Gəncə şəhərinə gətirilib. Axtarış xilas etmə işləri nəticəsində dağıntılar içərisindən 24 yaşlı Cümazadə Cuma Salih oğlunun, 47 yaşlı Tağıyeva Nigar Tağı qızı və onun oğlu 1994-cü il təvəllüdlü Hüseyin Oktay oğlu Heydərovun meyiti tapılaraq çıxarılıb. Dağıntılar altından çıxarılan yaralı 1997-ci il təvəllüdlü Orxan Oktay oğlu Məmmədov xəstəxanaya çatdırılıb, onun vəziyyətinin ağır olduğu bildirilir. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov, Gəncə şəhər rəhbərliyi, hüquq mühafizə orqanlarının rəhbərləri də hadisə yerində olublar. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov deyib ki, səhər saat 05:00-da məlumat daxil olub. İlkin ehtimala görə partlayış binanın ikinci mərtəbəsindəki mənzildə qaz sızması nəticəsində baş verib. Partlayış nəticəsində binanın bir hissəsinin bir bloku tamamilə çöküb, xilas etmə işləri davam etdirilir. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov belə deyib. Sakinlərdən biri hadisə haqqında bunları bildirib. Sitat: Səhər-səhər 6-ya qalmış əynimi geyinib bazara gedirdim. Gördüm, partlayış oldu. Əvvəl elə bildim, zəlzələ oldu. Durub çölə qaçdım. Gəldim, dedilər ki, binanın bir hissəsi yoxdur. İçəridən də oğlanla anasının səsi gəlirdi. Bizi qurtarın, deyirdi. Digər sakin Tükəzban Ağayeva isə bildirib ki, saat 05:30 radələrində partlayış baş verib. Hər yan duman olub, nə baş verdiyini anlaya bilməyiblər. Balkona çıxmaq istərkən isə görüblər ki, ayna və qapı yoxdur. Divar çatlayıb, su çəni isə partladığından evi su basıb. Hadisə ilə bağlı araşdırma aparılır. Məlumat daxil olmuşdur partlayış haqqında və ilkin məlumata görə böyük ehtimalla ikinci mərtəbədəki mənzildə qaz sızmasından sonra partlayış olmuşdu. Böyük ehtimalla. İndi gördüyünüz kimi 3 nəfər həlak olubdu, 1 nəfər sağ çıxıbdı, amma qospitala, hərbi qospitala yerləşdirilibdi. Vəziyyəti hələlik ağırdır. İndi qalan axtarış xilas etmə işləri davam etdirilir. Gəncə şəhərində partlayış baş verən binanın sakinləri köçürüləcəklər və onlar üçün yeni bina tikiləcək. Bu barədə Fövqəladə Hallar Nazirinin müavini Etibar Mirzəyev məlumat verib. Gəncə şəhərində partlayış baş verən binanın sakinləri köçürüləcəklər. Bu barədə Fövqəladə Hallar Nazirinin müavini Etibar Mirzəyev məlumat verib. Etibar Mirzəyev bildirib ki, sakinlər üçün yeni bina tikilərək təhvil veriləcək. Axtarış və təmizləmə işləri davam etdirilir. Binanın bir blokunda yerləşən 4 mənzil tamamilə dağılıb. 4-cü və 3-cü mərtəbələrdə yaşayış olmayıb. Partlayış 1-ci mərtəbədə baş verib. Hadisə zamanı 3 nəfər ölüb, biri yaralıdır. Hazırda tədqiqatçılar və mütəxəssislər partlayışın baş verdiyi ərazidə araşdırma aparırlar. Hadisənin dəqiq səbəbləri araşdırılır. Araşdırmanın nəticələri barədə məlumat veriləcək.
Səbai rayon məhkəməsi tərəfindən cərimə cəzasına məruz qalan müxalifət fəallarının cərimesinin ödənilməsinə dəstək məqsədi ilə noyabrın 23-də dirçəliş marafonu keçiriləcək. Bu barədə siyasi məhbusların müdafiə mərkəzinin noyabrın 19-unda keçirilən toplantısında qərar qəbul edilib. Bakının Səbail rayonu məhkəməsi tərəfindən cərimə cəzasına məruz qalan müxalifət fəallarının cərimesinin ödənilməsinə dəstək məqsədi ilə noyabrın 23-də dirçəliş marafonu keçiriləcək. Bu barədə siyasi məhbusların müdafiə mərkəzinin noyabrın 19-unda keçirilən toplantısında qərar qəbul edilib. Xatırladaq ki, şənbə günü Milli Şuranın sədri Cəmil Həsənli, AXÇP sədri Əli Kərimli ilə yanaşı 52 nəfər müxalifət fəalı saxlanılsa da, onlardan 41 nəfəri xəbərdarlıq edilərək sərbəst buraxılmışdı. Noyabrın 19-unda baş tutan məhkəmənin qərarı ilə Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli və 7 nəfər müxalifət fəalı təqsirli bilinərək cərimələnib, 3 fəal isə inzibati qaydada 20 sutka həbsə məhkum edilib. Siyasi məhbusların müdafiə mərkəzi müxalifətin ziyarətinin qarşısının alınmasını 3 nəfər haqqında 20 günlük inzibati həbs cəzası çıxarılmaqla digər şəxslərin 400-2500 manat arası cərimələnməsini pisləyən bəyanat qəbul edib. Azərbaycanda 3 qurum birləşdirilir. Super Nazirlik yaradılır, Vergilər Nazirliyi, Dövlət Gömrük Komitəsi və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin birləşdirilməsi yenidən gündəmə gəlib. Azərbaycanda 3 qurum birləşdirilir. Vergilər Nazirliyi ilə Dövlət Gömrük Komitəsinin birləşdirilməsi yenidən gündəmə gəlib. Məlumata görə təkcə bu iki qurumun birləşdirilməsi ilə söhbət bitmir. Söhbət dövlət vergi yığımlarının vahid bir strukturda cəmləşməsindən və bundan doğan struktur islahatından gedir. Gömrük xidməti ilə yanaşı, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabiçiliyində olan Dövlət Sosial Müdafiə Fondunun səlahiyyətlərinin bir hissəsi, konkret desək, məcburi sığorta ödənişlərinin yığılması funksiyasının Vergilər Nazirliyinin idarə etməsinə verilməsi planlaşdırılır. Mənbənin bildirdiyinə görə, Dövlət Sosial Müdafiə Fondunun başqa bir səlahiyyəti pensiyaların təyin edilməsi və paylanması funksiyasının isə Maliyyə Nazirliyinə verilməsi nəzərdə tutulur. Yəni, konkret olaraq, fondun ləğvindən və səlahiyyətlərinin vergilər və maliyyə nazirlikləri arasında bölüşdürülməsindən söhbət gedir. Bununla da büdcə daxil olmalarının yığılması ilə yalnız Vergilər Nazirliyi büdcə vəsaitlərinin bölüşdürülməsinə isə yalnız Maliyyə Nazirliyi məşğul olacaq. Türkiyə Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Ordu Generalı Yaşar Gülər və Gürcüstan Silahlı Qüvvələrinin Baş Qərargah rəisi General-Mayor Vladimir Çiçibaya Azərbaycana gələcək. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Türkiyə Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Ordu Generalı Yaşar Gülər və Gürcüstan Silahlı Qüvvələrinin Baş Qərargah rəisi General-Mayor Vladimir Çiçibaya Azərbaycana gələcək. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, onlar Azərbaycanın Müdafiə Naziri General-Polkovnik Zakir Həsənovla görüşəcəklər. Üç tərəfli görüş noyabrın 21-də Bakıda keçiriləcək. Görüşdə üç tərəfli formatda əməkdaşlığın inkişaf etdirilməsi, regional sabitliyin, o cümlədən bölgədə həyata keçirilən layihələrin təhlükəsizliyinin təmin olunması və bir sıra digər məsələlər barədə fikir mübadiləsi aparılacaq. Gürcüstanın 600 mindən çox vətəndaşının banklar, onlayn kredit verən maliyyə təşkilatları və digər maliyyə qurumlarına olan borcları silinəcək. Bunu Gürcüstanın baş naziri Mamuka Baxtadze keçirdiyi brifingdə deyib. Gürcüstanın 600 mindən çox vətəndaşının banklar, onlayn kredit verən maliyyə təşkilatları və digər maliyyə qurumlarına olan borcları silinəcək. Bunu Gürcüstan baş naziri Mamuka Baxadze keçirdiyi brifinqdə deyib. O deyib ki, borcların sıfırlanması prosesinə dekabrın 15-də başlanılacaq və dekabrın 31-nədək başa çatdırılacaq. Mamuka qeyd edib ki, borcların silinməsi prosesi Kartu fondunun dəstəyi ilə həyata keçiriləcək. Azərbaycanlı vətəndaşların banklara olan borcu məsələsi 2015-ci ildə baş verən iki devalvasiyadan sonra aktuallaşdı. Devalvasiya nəticəsində dollarlarla kredit götürən insanların banka olan borcu valyuta kursunun dəyişməsi nəticəsində manat ekvivalentində daha da böyüdü və bir çox kreditlər problemli kreditə çevrildi. Bu problemin həlli üçün iqtisadçılar müxtəlif təkliflər verdilər. İqtisadçı Samir Əliyev deyib ki, oktyabrın 1-nə olan məlumata görə problemli kreditlərin həllini
həcmi təxminən 1,8 milyard manatdır. Əgər bağışlanmaqdan söhbət gedəcəksə, bu rəqəm gündəmə gələ bilər. 1,8 milyard manatın əhəmiyyətli hissəsi 2015-ci ilin devalvasiya qərarı nəticəsində ortalığa çıxıb. Qalan hissəsi borc qaytarılmadığına görə cərimə hesablanıb. İqtisadçı Azər Mehdiyev isə düşünür ki, Gürcüstan hökumətinin qərarı 28 noyabr prezident seçkisi ilə əlaqədardır. Ancaq bunun necə əsaslandırılmasını kənara qoyaq. Onsuz da Gürcüstan hökuməti bu cür addımlar atır. Ermənistanın baş nazir vəzifəsini icra edən Nikol Paşinyan mətbuat konfransı keçirib. Paşinyan Azərbaycan ordusunun ələ keçirdiyi erməni kəşfiyyatçı Karen Kazaryanın ailəsi ilə görüşməyə hazır olduğunu bildirib. Paşinyan Dilqən və Şahbazın geri qaytarılması məsələsinə də toxunub. Paşinyan Azərbaycan ordusunun ələ keçirdiyi erməni kəşfiyyatçı Karen Kazaryanın ailəsi ilə görüşməyə hazır olduğunu bildirib. Bununla yanaşı Paşinyan Dilqən və Şahbazın geri qaytarılması məsələsinə də toxunub. Stat: Ermənilər yolu bağlayıb etiraz aksiyası keçirirlər. Məni bir sual düşündürür, bu aksiya kimə qarşıdır? Əgər Azərbaycana qarşıdırsa, niyə yolu bağlayırsınız? Əgər bizə qarşıdırsa, niyə düşünürsünüz ki, problemə kifayət qədər diqqət ayırmırıq? Mənim arvadım 2 dəfə bu ailəyə baş çəkib. Əgər söhbət Ermənistanın səylərini artırmasından gedirsə, başa düşmək lazımdır ki, proses Ermənistanın maraqlarına uyğun olmalıdır. Bundan başqa, Zavin Karapetyan da Azərbaycandadır. Ona görə niyə yolu bağlamırlar? Yetimdir ona görə. Azərbaycan tərəfi dəyişməyi təklif edir. Biz buna getməliyikmi? Azərbaycan tərəfinə 2 Ramil Səfərovu qaytarmalıyıqmı? Kazaryan ailəsinin faciəsini başa düşürəm, amma Gürcüstanda yolu bağlamaq məsələsini başa düşmürəm. Elə bir şey varmı ki, etmək olar və biz bunu etmədik. Bu vəziyyəti düzgün başa düşməməkdir, deyə Paşinyan bildirib. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.